Məfvqalada Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarət Xidməti ölkə ərazisində bina və quruqların lahi eləndirilməsi, tikintisi, yenidən qurulması dövründə yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinə riayət olunmasının nəzarəti təmin etmək məqsədi ilə tikinti obyektlərində müntəzəm olaraq monitorinqlər keçirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarət Xidmətinin apardığı monitorinqlər zamanı ayrı-ayrı şəhər və rayonlarda yanğın təhlükəsizliyi qaydalarından tələblərinin pozulması ilə inşası aparılan Tikintilərə rast gəlinib. Nazirlik bir daha tikinti fəaliyyəti ilə məşğul olan fiziki və hüquqi şəxslərə müraciət edərək, inşaat işlərinin bütün mərhələlərində yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl etməyə çağırır.